Heydər Əliyev Mərkəzi və Heydər Əliyev Fondunun birgə layihəsi olan Azərbaycan İnciləri tarixin axarında sərgi salonunda Cənubi Qafqazın ən qədim zinət əşyasının təqdimatı keçirildi. Mərkəzin daimi sərgisinə tarixi dəyərli yeni eksponat, Eneolit dövrünə aid qızıl boyunbağı daxil edildi. Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov dedi ki, Azərbaycan tarixi və mədəniyyətinin incilərini əks etdirən Azərbaycan İnciləri tarixin axarında sərgisi ziyarətçilərin hər zaman diqqət mərkəzində olan sərgilərindəndir. Yeni qiymətli eksponatın da Heydər Əliyev Mərkəzi İctimaiyyətə təqdim edilməsi qürur vericidir. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun direktoru Maysə Rəhimova bildirdi ki, zinət əşyası 2008-ci ildə Naxçıvan Muxtar Respublikası Şərur rayonunun Dizə kəndi yaxınlığında Ovçular Təpəsi adlanan qədim yaşayış yerində aparılan arxeoloji qazıntılar zamanı aşkarlanıb. Boyunbağı Cənubi Qafqazın ən qədim zinət əşyasıdır. Buna qədər isə Cənubi Qafqazda ən qədim qızıl zinət əşyaları Gürcüstan ərazisində tapılmış və erkən Tunç dövrünə aid nümunələr hesab olunurdu. Öz dövrü üçün kifayət qədər zərif əl işi olan qızıl boyunbağı zamanın təsirindən 4 hissəyə bölünüb. Mütəxəssislərin Eneolit dövrünə aid elədikləri Naxçıvan tapıntısı eramızdan əvvəl 5-ci minillikdə bu ərazidə filiz çıxarma və mis metallurgiyasının mövcudluğundan xəbər verir. Sənayenin bu istiqamətdə inkişafı şübhəsiz sənətkarlığın müxtəlif sahələrinin, o cümlədən zərgərliyin yayılmasına təsir etməli idi. Ovçular təpəsindən tapılan qızıl boyunbağı bunu təsdiqləyən yeganə artefaktdır. Arxeologiya elmi Azərbaycanda bu günləri o qədər diqqətə nail olub ki, o qədər uğurlar əldə edibdir ki, xarici arxeologlar, xarici ölkələrin tarixşünasları Azərbaycan arxeologiyasına olduqca böyük maraq göstərirlər. Və bu marağın nəticəsi odur ki, Yaponiyanın, Fransanın, Hollandiyanın və Almaniyanın və başqa Avropa ölkələrinin alimləri Azərbaycan arxeoloqları ilə şərikli olaraq 40 ekspedisiya təşkil olunur, onlarda iştirak edirlər. Bu, Azərbaycan ərazisinin müxtəlif regionlarında aparılan arxeoloji tədqiqatlar Azərbaycanın qədim bir diyar olduğundan xəbər gətirir. Xatırladaq ki, ən qədim qızıl boyunbağının ictimaiyyətə təqdim olunduğu Azərbaycan İnciləri tarixin axarında sərgisində bundan başqa 200-dən çox eksponat, mezolit və tunç dövrünə aid Qobustan qaya üstü rəsimlərindən nümunələr, eramızdan əvvəl 3-cü, 2-ci minilliklərə aid arxeoloji tapıntılar, 18-19-cu əsrə aid silahlar, miskərlik və zərgərlik məmulatları və s. ziyarətçilərə təqdim olunur. Əlirzayev, Faiq Məstanov, Nərmin Xəlilova, xəbərlər.